yaxşıyam, şükür Allah'a yaxşıyam. Hər daha da yaxşı olacağam və hər şey çox gözəl olacaq, əmin olun. Məhkəmədə nə baş verir? Deməli, məhkəmədə nələr baş verir? Deməli, əziz izləyicilər, media təmsilçiləri, bura zəhmət çəkib gələn hər kəs, mənə qarşı cinayət işinin açılmasının səbəb, bax bu kağız parçasıdır. Bax bu kağız parçasıdır, görürsünüz? Bu kağız parçasıdır. Yəni, Facebook-da heç mövcud olmayan bir statusdur. Bir statusdur, o statusda yoxdur, silinib. Və həmin statusda niyə silinib? Çünki o statusun sahibi olan, o profilin sahibi olan adamın başqa statuslarda silinib. Orada Azərbaycan dövləti əleyhinə, Azərbaycan dövlətçiliyi əleyhinə və daha çox İranın mövqeyindən çıxış edərək hədələr səslənirdi ki, siz İrana qarşı kimsiz səsinizi çıxarırsınız? Yəni biz İrana qarşı nə vaxt səsimizi çıxarmışıq ki, biz bütün ölkələrə, xalqlara hörmət edirik. Biz sadəcə İranda yaşayan 30 milyondan çox soydaşlarımıza həmrəli ifadə etmişik. İran xalqına həmrəli ifadə etmişik İranda baş verən proseslərlə bağlı ümumiyyətlə. Və buna görə bizim üstümüzə gəlirlər ki, siz nə üçün, siz Azərbaycan vaxtilə İranın tərkib hissəsi olub, İran hissəsi Azərbaycana ərazi iddiası səsləndirə bilər. Yəni, bax, bu profildə olan bir sözə görə mənə qarşı bu cinayət təqibi başlanıb. Aydındır ki, bu cinayət təqibinin başladılması Azərbaycan hakimiyyətinin birbaşa sifarişidir. Bugünkü məhkəmə prosesi bunu sübut etdi. Bugünkü məhkəmə prosesində, inandırım sizi, o qədər hakim özü də pis vəziyyətdə idi. Çünki prosesual hüquqların birinci andan ən kobud şəkildə pozulub. Mən ölkədə olmaya, təsəvvür edəyim, məhkəmədə bildirişlər var. Dünən mənim vəkilim Bəhruz Bayramov gəlib və çətinliklə də olsa işin materiallarından tanış ola bilib. Deməli, bildirişlər gəlib yaşadığım ünvana və həmin bildirişlərin üstündə də müvəqqəti bu ünvanda yaşamır qeydiyilə geri qayıdıb hamısı. Çünki mən doğrudan da oğlunun yanında Belçikada olmuşam müvəqqəti. Bir neçə ay müddətində sentyabrın üçün ölkədə olmamışam. Əllərində bu bildirişlər ola-ola və dövlət sərhəd xidmətinin rəsmi məlumatı, arayışa verilən, sorğuya verilən rəsmi arayışı ola-ola ki, mən ölkədə olmamışam, mənim prosesual hüquqlarımı pozaraq, bunlar məhkəmə keçiriblər, işi icraata qəbul ediblər və işi icraata qəbul edəndə də baxmayıblar ki, bu kağız nədir, harada çap olunub, onun ərazi aidiyyatı, bu məhkəməyə Nəsim rayon məhkəməsinin aidiyyatı varmı, onun ümumiyyətlə zaman baxımından ümumiyyətlə olubmu belə bir kağız? Yəni, demək istədiyim odur ki, cinayət prosesual qanunvericiliyin ən kobud şəkildə pozulması ilə bu işi icraata qəbul ediblər və artıq siz bilirsiniz ki, bu prosesin arxasından Azərbaycan dövləti üçün təhdid olan, Azərbaycan dövləti üçün təhlükə olan şəxslər çıxır. Burada mən sadəcə onu demək istəyirəm ki, mən Azərbaycan hakimiyyətinin bizə qarşı, Azərbaycan müxalifətinə qarşı nə qədər qəzəbli olduğunu, nə qədər qərəzli qisasçı olduğunu bilə-bilə, özümü təhlükəyə atıb, özümü riskə atıb, Azərbaycan dövlət maraqlarını müdafiə edirəm. Mənim tərəfim Azərbaycan dövlətidir, Azərbaycanın ərazi bütövlüyüdür, Azərbaycanın dövlət maraqlarıdır. Amma Azərbaycan hakimiyyəti təsəvvür edin. Arxasında Əlikram Hümbətov çetəsinin durduğu bir prosesdə Milli Şuranı vurmaq qərarına gəlib və mən hesab edirəm ki, bu heç bir hakimiyyətə yaraşan hal deyil, bu heç bir hakimiyyətə baş ucalığı gətirən bir hal deyil və düşünürəm ki, Azərbaycan xalqı özü də buna dəyər verir, buna qiymət verir.